Dersin ikinci sesinde istedim size paint programı hakkında danışaq. Həmçinin orada rəng modellerini de bazı nümunlarını göstererek. Paint programında demek fail menüsü ve home ve view tabları mevcuddur. Fail menüsünde olan emirler yeni failin yaradılması, Ctrl-N, mövcud failin açılması, Ctrl-O, dəyişin ya da saxlanması, Ctrl-S, farklı şekilde ya da saxlanma tipleri olarak farklı tipler var, save as F12. Printin içində print əmri var, çapa verilməsi, səhifə parametrləri. Səhifə parametrlərindən standart olarak bildiyimiz orientasiya, sol, sağ, yuxarı, aşağı, kənar boşluqlar və mərkəzləşdirmə reallaşdırmaq olar. Həmçinin burada from scanner or camera əmri, kənardan qoşulmuş hər hansı bir telefon da ola bilər, video kamera da ola bilər, kart da ola bilər, birbaşa olaraq şəklin əlavə edilməsi üçün. Şəklin e-mail vasitəsilə göndərilməsi, set as the desktop background, paint hazırlanmış şəklin, demək, ekranın arxa fonuna yerləşdirilməsi. Xüsusiyyətlər bölməsindən də bir şey qeyd edilir ki, şəklin ağ qara görünməsi və rəngli görünməsi. Həmçinin şəklin ölçülərini, eni və hündürlüyü burada qeyd olunur. Piksellərlə qeyd olunur. 3 formada təqdim oluna bilər, santimetrlərlə və həmçinin düyümlərlə qeyd oluna bilər. Həmçinin failda About Paint Helper-dir. Exit isə məlum nəsələ pəncərəni bağlamaq üçün istifadə olunur. Home tamında mübadilə buferi, Image, Tools, Shapes ve Colors adlı gruplarımız var, Clipboard həmçinin. Ve burada aletlere xüsusi fikir vererek, aletlerden renk karandaşdır, boyadır, metin aletidir, bölgücüdür, renkçiliyicidir ve pozandır. Adlarını Azerbaycanca bilmek şartdır, kitabınızda qeyd olunu. Ve həmçinin figurlardan da, baxın burada fərqli sual kimi düşenler, məsələn şimşek diye bir figur var. Ondan sonra cloud, cloud Azerbaycanca, bulut diye bir figurlarımız var, ürək diye bir figurumuz var burada. Renkleri gəlin sizlerle bir baxaq. Edit color sitesinden daxil olaq. Bayaq biz sizinle RGB renk modelinden danışmışdıq. Red, green, blue. Ve her halde hamısı sıfırdırsa demek bizde qara renkdir. Hamısını 255 eləyək sizlerle. Baxın, bax, bunu da 255 edirik, bunu da 255 edirik və bunu da 255 edirik və biz burada ağ rəng almış oluruq. 255 niyə edirik? Biz bayaq axı 255 deməmişdik. 255 onlu say sistemindədir ki, FF16-lıqda onluğa keçəndə 255 deməkdir və yaxud 8 dənə bir kilikdə onluğa keçəndə 255 deməkdir. İstifadəçilər üçün daha rahat olsun deyə onluq say sistemi göstərir. Sözsüz ki, kodlaşdırma həmişə kilik say sistemindədir. Bizim bayaq yazdığımız 16 say sistemindəki olan kodlar da rahat olsun deyə yazmışdıq. Kodlaşdırma həmişə kilik say sistemində olur. Məsələn, qırmızı rəngi almaq üçün biz demək, ne deməliyik? Green və blue-nu sıfırlamaq lazımdır. Baxın, red. Bax, bu qırmızı rəngdir. Yəni onun yaşıl və göy ilə heç bir qarşılığı olmalıdır. İndi bunu sıfırlayaq, qara rəng eləyək. Məsəl üçün yaşıl rəngi alaq, buna 255 yazıram. Baxın, bizim yaşıl rəngimiz əmələ gəldi. Və yaxud da göy rəngi almaq lazımdır. Bunu sıfırlayaq. Göy rəngi almaq üçün bura 255 yazırıq. Baxın, bunu aldı. Bu bizim əsas rənglərimizdir. Məsələn, digər rənglər vardı bizdə. Ağdan çıxmaqla almışdıq və ya digər rəngləri baxaq. Məsələn, ağdan qırmızı rəngi çıxsa, onda qırmızı sıfırlanacaq, green və blue qalacaq və o bizə verəcək ab rəngini, siyan. Baxın, və bu siyan rəngidir. Ağdan qırmızının çıxmaqla alınır, yəni green-i blue toplamaqla. Və yaxud da ağdan yaşlı çıxmaqla nə alırdıq biz? Magenta, yəni al qırmızı, yəni bənövşəyi rəng almış olarıq. Və yaxud da ağdan göyü çıxmaqla nə almışdıq? Göyü çıxaq, ağdan. Ağdan göyə çıxsaq, red'in green qalacaq. Yəni, bizdə burada sarı rəng əmələ gəlmiş olacaq bu şəkildə. Yəni, rəngləri bu şəkildə almaq olar. Bunu da göstərmiş olduq. Həmçinin burada 3D formatı, hansı ki Windows 10 üçün yenidir. Windows 7-də 3D formatı yox idi Paint üçün. Ki, 3D formatında da müəyyən işlər görmək olar. Bir iki şey nümunə göstərim. Yəni, biləsiniz ki, 3D-də var burada. 3D sitəsinə keçək. Və tutaq ki, hər hansı bir model əlavə eləyək, bir obraz olsun. Bax, o bizim 3D modelimizdir. Ona fərqli istiqamətlərdə də baxmaq mümkündür. İndi yükləmə baş versin bizdən. Baxın, bu şəkildə 3D model formatına da baxmağımız
mümkündür ki bunu da bağlayıram ve bunu da bağlayıram. View hissəsində isə bir orada miqyasdır. Miqyas demək uzunda maksimal, yəni paint-də 800%, minimal 12.5%-ə bərabərdir. Bir də rulers-dir, grid lines-dir. Bunlar məlum əmrlərdir. Bunlar üzərində çox qalmağa ehtiyac yoxdur. Həmçinin istəyərdim sizə burada danışaq nədən? Gəlin belə bir şey eləyək. Belə bir şey eləyək. Bu hissəni bağlayaq. Zoom-u açaq. Və ağ bir ekran paylaşaq sizin üçün bu şəkildə. Deməli, biz sizinlə bayaq qeyd elədik ki, bizdə deməli belə bir düsturumuz var da, yaddaş bərabərdir ölçü vurulsun n. Ölçünü vururuq n-ə. Burada bizdə yaddaşa deyirlər kadr buferi. Buna deyirlər kadr buferinin ölçüsü. N deyirlər kadr buferinin dərinliyi. Buna belə də demək olar. N-ə biz rəng tərtibi də deyə bilərik. Rəng tərtibi. Və bitlərlə ifadə olunur. Bunu da xüsusi qeyd elədik ki, bitlərlə ifadə olunmuş olur ki, bu məsələlər bizdə göstərilir harda. Buradan bunu silək və qayıdaq ekranımıza. Baxın, dərsdə açaq dərsimizi. Görək bizim dərsimiz hardadır. Bundan sevgili ehtiyac yoxdur qalmağına bu şəkildə. Və açaq dərsimizi. Yox, nəzəriyyəni açaq bu şəkildə. Və nəzəriyyəmiz bizim olacaq 11-ci mövzudda. Baxın, bu nəzəriyyə deyil. Bu nəzəriyyə deyil. Bu nəzəriyyəmiz buradadır. Deməli, baxın, burada bizim üçün belə bir qaydalar göstərilib. O qaydaları istəyərdim sizlərə izah edin. Bax, kadr buferi. Ekranda piksellərin işarlanmasını təyin edən kollar, əməliyyatı verilənlər, masını sağlayan grafik yaddaşın bir səsi. Yəni, düsturda yazdığımız yaddaş. Yaddaş var və ölçü vur, əndə yazdığımız yaddaş. Bu, tərif sənə çətin gəlməsin. Yaddaşın bir hissəsi, yəni kadr buferi. Bu sözü gördün, bunu seç. Kadr buferin ölçü ilə ölçüdür də, resolution. Və yaxud da kadr buferinin dərinliyi var bizdə. Kadr buferinin dərinliyi isə bitlərin, bitlərlə sayının. Bitlər gördünsə, kadr buferinin dərinliyidir, yadda saxla. Ki, bu kodları da biz sizlərlə izah elədik. Və qeyd elədik ki, bizdə grafikanın 4 növü var. Raster, vektor, 3 ölçülü, fraktal. Raster grafik redaktorların əksəriyyət təsirinə hazırlanmasına yox. Onların emalı üçün nəzər tutulmuşdur. Yəni, hazır şəkillər üzərində işləmək. Və raster grafikasını işləyən bir çox proqramlar var. Məsəl üçün, Paint-dir, Photoshop-dur, Corel Photo Paint-dir və s. Amma vektor grafikası isə daha çox hazırlanmasına yönəlmişdir. Raster grafikasının üstün cəhətləri, burada özünə məxsus üstün cəhətləri və çatışmazlıqlar göstərilmişdir. Çatışmazlıqlar nədir? Raster grafikasında şəklin ölçüsü, yaddaşı xeyli çox olur. Çünki piksellər çox olur orada. Hər piksel də ayrıca bir yer tutur. Biz də onu düsturda izah edirik ki, burada göstərilmişdir sizin üçün. Yaddaş çox olduğuna görə onların emal edilməsi və ötülməsi də vaxt baxımından daha çox vaxt aparır. Amma üstünlüyü də var. Üstünlüyü odur ki, məsələn, bizim foto və rəsimlər üçün ən yaxşı emal vasitələrimiz raster grafik redaktorlardır. Ümumiyyətlə, foto və video qurğular vasitəsilə telefondur, nə bilim, kameradır, skanerdir və s. aldığımız bütün təsvirlər raster grafikasına aiddir. Bunu yadda saxlayın, yəni. Foto və video qurğularına aldığımız təsvirlər. Ki, bu da bunun bir üstün cəhətidir ki, emal daha rahat olur onun özlərində. Və həmçinin raster grafikasının özünə məxsus, deməli, genişləmələri var. JPEG, JPG, sonra DIP, BMP, ondan sonra GIF və s. Ki, onları da burada görmüş olursunuz. Ümumiyyətlə, raster grafikasına aid olan proqram adları və genişləmələr, həmçinin vektor grafikasına aid olan proqram adları və genişləmələr, dərsin sonunda sizə göstərilmişdir. Baxın, raster grafik təsvirlərinin genişlənmələri, vektor grafik təsvirlərinin genişlənmələri, həmçinin raster, vektor, fraktal və üç ölçülü təsvirlərə aid olan
proqram adları. Ki bunlardan bəzilərinin adlarını, daha doğrusu bir çoxunun adını biz proqram təminatəsində qrafik redaktorun içində saymışdıq. Bu dərsin məqsədi artıq onları raster, vektor, fraktal və üçölçülü olaraq bir-birindən ayırmaqdır. Vektor qrafikasının özünə məxsus üstünlükləri var. Gəlin, və çatışmayan cəhətləri var sözsüz ki. Gəlin, onlardan da bir bazı danışaq sizlərinə. Deməli, vektor qrafikasının özünə məxsus üstünlükləri və çatışmazlıqları hansılardır? Üstünlüyü. Vektor qrafikasının təsiri böyüdükdə onun keyfiyyəti dəyişmir. Bu baxımdan ki, bayaq da biz qeyd edirik. Balaca bir xətt əmələ gətirmək üçün, böyük bir xətt əmələ gətirmək üçün söhbət düz xəttdən gedir hal-hazırda. İki parametri bizə kifayətdir. Bu baxımdan da şəklin böyüdülməsi, kiçildilməsi, yəni onu ayrı-ayrı hissələr bölmür. Amma raster qrafikasının şəkli böyüyəndə, telefonlarda filan fikir vermişsiniz yəqin ki, şəklin keyfiyyəti kəskin şəkildə aşağı düşmüş olur. Həmçinin raster qrafikasına nəzərən, yaddaşda az yer tutur, yüksək çap keyfiyyətindən malikdir, ayrı-ayrı düyün nöqtələr boyunca redaktə etmək mümkündür və ən əsas məsələlərdən biri asanlıqla rastera ixrac etmək, yəni convert etmək, dəyişmək mümkündür. Həmçinin burada vektor qrafikasına aid olan genişlənmələr və proqram adları sizin üçün göstərilmişdir. Onların da adlarını əzbər. Fraktal qrafika nədir? Riyazi hesablamalar əsasında avtomatik generasiya olunan təsvirlər. Yəni, nə deməkdir bu? Fraktal qrafikanı işləmək üçün bir bazı proqramlaşdırma dilləri ilə işləmək məharəti olmalıdır insanda. Yəni, sən kodu yazırsan, o kodu uyğun avtomatik bir təsvir əmələ gəlir. Biri var ki, biz Paint-i açdıq, oradan bir dənə fiqur götürdük, qoyduq bura, sür. Məsələ hazırdır, fiqur hazır. Bir də var ki, sən o fiquru götürmək üçün bir kodu yazırsan və proqramı icra edəndə o kodu uyğun birbaşa səndə bir təsvir yaranır. Bu daha çətindir. Və üçölçü qrafikada anlayış, üçölçü animasiyalar falan yəqin ki, həm filmlərdə, videolarda izləmişsiniz. Üçölçü qrafika GDK-da yazılır ki, show business sahəsində daha çox istifadə olunur. Üçölçü qrafikada bu da bir qeyd olsun sizin üçün yəni. Və bəzi proqram adları var ki, üçölçülü məsəl üçün proqramlardır. Və hər birinin istifadə olunma yerləri var sözsüz ki, 3D formatı hal-hazırda Windows 10-da da Paint-də quraşdırılmışdır. Və rəng modelləri, rəng modellərindən biz sizlərlə danışdıq, bunları qeyd edirdik, high color, true color, palitra, yəni rənglər çoxluğu deməkdir, onu da qeyd edirdik, Paint haqqında göstərdik, bəzi şeylər dedik və dərs